indi isə istəyərdik ki, bir sıra mövzuların da müzakirəsini aparaq. Xüsusilə də ölkə gündəmində yer alan maraqlı mövzuları müzakirə edəcəyik. Siyasi məsələlərə keçməzdən öncə icbari tibbi sığortadan danışmaq istəyərdik. Çünki icbari tibbi sığorta son dövrlər maraq çəkən sahədir. Problemlər kifayət qədər, çoxdur, narazılıqlar var, amma yeni tibbi avadanlıqlar da alınır. Bununla bağlı məlumatı təqdim etmək istəyərdik. Rahim Əkrəmoğlu son məlumatları çatdıracaq. Rahim, hər vaxtın xeyri olsun. Salam, Rahim. Salam, hər vaxtınız xeyri olsun, Çınarə və Rasim. Rahim, bir məsələ öyrənmək istəyərdik. Sığorta dedikdə bir çox... Buyur, buyur. Bəli, Rasim və Çınarə, icbari tibbi sığorta dedikdə əsasən belə deyək ki, bir sıra problemlər göz önünə gəlir. Problemlər hələ də qalmaqdadır. Ancaq bu istiqamətdə icbari tibbi sığorta belə deyək ki, bir sıra addımlar aparır, islahatlar genişləndirilir, həm xidmətlərdə zərflər genişləndirilir, həm də yeni avadanlıqlar alınır. Elə ARB24-də ekskluziv açıqlamalar da var. Həmin avadanlıqlar təxminən 34 milyon manat dəyərindədir. Hansı avadanlıqlardır? Bu avadanlıqlar belə deyək ki, pasientlər üçün tibbi xidmətləri hansı səviyyədə əl çatan edəcək? Daha diaqnozlar barədə hansısa irəliləyişlər əldə olunacaq mı? Bu barədə suallarımızı İcbari Tibbi Sığorta Agentliyinin mətbuat xidmətinin rəhbəri Aynurə xanım Əhmədova cavablandıracaq suallarımızı. Aynurə xanım, hər vaxtınız xeyir olsun. Yeni alınan avadanlıqlarla bağlı artıq qeyd etdiniz ki, bir qismi artıq istifadəyə verilib. Ümumilikdə nə qədər tibbi avadanlıqları alınıb və nə vaxta kimi artıq mərhələli şəkildə belə deyək ki, onların istifadəsinə başlanılacaq, yekunlaşacaq bu proses? Hər vaxtınız xeyirli olsun. 2022-ci ildə İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi tərəfindən 108 adda, ümumilikdə isə 1763 ədəd avadanlıq alınmışdır. Həmin avadanlıqlar müxtəlif cihazlar, ləvazimatlar, instrumental müayinələr, diaqnostik müayinələrin aparılması üçün nəzərdə tutulmuşdur. Agentlik tərəfindən alınan bu avadanlıqlar təbim tabeliyindəki dövlət tibbi müəssisələrinə təhvil veriləcəkdir. Yəni bu prosesin yaxın bir iki ay ərzində yekunlaşması nəzərdə tutulubdur. Konkret olaraq, belə deyək ki, hansı sahələr üzrə bu tibbi avadanlıqlar alınır və tətbiq olunur? 40 ədəd şüa diaqnostika avadanlığı alınmışdır ki, bunun vasitəsilə müxtəlif növ travmaların, zədələrin müayinəsini aparmaq mümkündür. Onların içərisində həm stasionarda, həm reanimasiyada istifadə oluna bilən avadanlıqlar vardır. Tutalım, xəstənin rengin kabinətinə gətirilməsi hər hansı bir səbəbdən mümkün deyildir və yaxud əməliyyat zamanı hər hansı bir diaqnostik müayinələrin, instrumental müayinələrin aparmasına ehtiyacı var. Bu portativ cihazlar imkan verir ki, xəstə əməliyyat zamanında bu cür müayinələrdən keçirilsin. Eyni zamanda sümüklərdə miral sıxlığını ölçmək üçün avadanlıq alınmışdır ki, burada sümük sınıqları risk olan xəstələrin və xəstəliklərin müayinəsi üçün istifadə olunur. Bundan başqa göz müayinələrini aparmaq üçün avadanlıqlar alınmışdır. Eyni zamanda 25 ədən exokardiogram avadanlığı alınmışdır ki, bunun vasitəsilə də ürək xəstəliklərini, iri damarları və s. müayinələr aparmaq mümkündür. Onu da deyim ki, bütün avadanlıqlar çox müasirdir. Bu isə həkimlərin düzgün diaqnostik müayinənin aparılmasına imkan verəcəkləri. Məsələn, oradakı ölçüləri həkim böyüdə bilər, ən xırda detallarını görə bilər. Bu da ona imkan verir ki, təkrar müayinə halları baş verməsin. Yəni, artıq həkim həmin o görüntüləri daha böyük şəkildə görə biləcəkdir. Pasientlər üçün isə bu tibbi xidmətin keyfiyyətinin artırılmasına xidmət edəcəkdir. Eyni zamanda radioaktiv şüalanmaya məruz qoymayacaqdır pasientin orqanizmini. Belə ki, bütün müayinələr ultrasəs dalğaları vasitəsilə aparılacaqdır. Bundan başqa, eyni zamanda bir vacib məqam da qeyd edim ki, eyni zamanda ultrasəs mamografiya cihazları da alınmışdır. Bundan başqa, ultrasəs avadanlıqları da alınmışdır. Yalnız ultrasəs avadanlıqlarından 24-ü Bakı Baş Səhiyyə İdarəsinin nəzdində olan xəstəxanalara təhvil verilmişdir. Digərlərinin təhvil verilmə prosesi isə artıq davam edir. Tezliklə bütün ölkə əhalisi İcbari tibbi sığorta çərçivəsində ən müasir avadanlıqlarla müayinə olunacaqlar. Aynur xanım, çox üzr istəyirəm, çox önəmli məqamlara toxundunuz. Həm də xəstəxanalarda uzun növbələr yaranır. Biz bu dövlət tibbi müəssisələrində bunları müşahidə edə bilirik. Onlayn randevu sistemi barədə əvvəlcədən anonslar vermişdiniz. Bu istiqamətdə işlər hansı yerdədir?
Bəli, bildiyiniz kimi xəstəxanalarda növbələrin sayı çoxdur. Çünki icbari tibbi sığortanın tətbiqindən sonra bu sığorta çərçivəsində ödənişsiz xidmət almaq istəyən əhalinin sayı çoxdur. Təsadüfü deyil ki, ötən il, məsələn, 21-ci ildə müqayisədə 22-ci ildə göstərilən tibbi xidmətlərin sayında 40%-dən çox artım vardır. Ölkə əhalisinin 22-ci ildə təqribən 47% icbari tibbi sığorta çərçivəsində tibbi xidmətlərdən yayılıbdır. Və bu tibbi xidmətlərin sayının çoxalması artıq növbə elektronlaşma sisteminin yaradılmasının vacibliyini önə gətiribdir və Agentlik İnformasiya Texnologiyalar İdarəsi tərəfindən xəstəxanalarda onlayn randevu sisteminin yaradılması istiqamətində işlər görülür. Yəqin ki, artıq ilin sonuna kimi biz bir neçə xəstəxanada onlayn randevu vasitəsilə müraciət alınmasını müşahidə edəcəyik. Təşəkkür edirik Aynur xanım. Rasim və Çinarə, bəli, biz icbari tibbi sığortadan eksklüziv məlumatları çatdırdıq. Həm də onu bir məlumat da nəzərinizə çatdıraq ki, xidmətlər zərfi barədə də belə deyək, həmin paket genişləndiriləcək. Bu barədə də yaxın vaxtlarda ictimaiyyətə əlavə məlumatlar veriləcək. Söz studiyadadır. Təşəkkürümüzü bildiririk Rahim ətraflı məlumatı təqdim etdiyin üçün. Ümid eləyək ki, xidmətin səviyyəsi də yüksələcək, çünki hələ də bu istiqamətdə problemlər kifayət qədər çoxdur. Digər bir məsələyə keçid edək.